İkinci sual necə idi, qardaş? Qardaş, ikinci sual belədir ki, təvəssül fikri məsələdir, yoxsa əqidəmidir? Aha, təvəssül məsələsinə gəldikdə isə o Məhdrudinin dediyi kimi deyir ki, təvəssül məsələsi deyir, fikri məsələdir, deyir. Yəni, deyir ki, bu məsələdə ehtiyac yoxdur, deyir, ixtilaf eləməkdir. Yəni, deyir, fikri məsələdir, nə vacibdir, nə fərzdir, deyir, subhanallah, dəhşət. Yəni, bu, o insanın nə qədər avam və nə qədər cahil olmasını göstərir. Subhanallah. Yəni, bütün tövhid kitablarını baxsan, bütün tövhid kitablarını açıq oxusanız, qardaş, bütün tövhid kitablarının təvəssül mövzusu qeyd olunur. Və təvəssül mövzusu da əqidəvi məsələdir. Necə ola bilər ki, şirkə aid olan məsələ, fikri bir məsələ olsun. Bunu onun kimi cahildən başqa heç kəs deməyib. Heç kəs deməyib onun kimi cahildən başqa. Və indi əlhamdülillah ki, bu təvəssül barəsində elə İmam Əbu Hənifənin sözlərini oxuyacaq. Yəni, ehtiyac yoxdur heç kənara getməyə, başqa alimə. İmam Əbu Hənifənin sözləri onun üçün kifayətdir. Demir mən İmam Əbu Hənifənin etiqadında ya. İmam Əbu Hənifə rahimahullah, özdə bu sözləri biz harada qeyd edir. Şeyxin harasa bir 4-5-ə yaxın deyirlər ki, ona nisbət olunan kitablar var da. Deyirlər ki, İmam Əbu Hənifənin kitabıdır. Məsələn, Fikr-ül Əkbar kitabıdır, Fikr-ül Əbsat kitabıdır, Əl-Vasiyyə kitabıdır. O iki dəndə var əlavə. Və deyirlər ki, bunların hamısı İmam Əbu Hənifənin kitabları. Lakin indi burada əhlüsünlə alimləri arasında var hansı ki, deyirlər ki, kitabların heç biri, yəni onun kitabları deyil. Onun adından yazılır. Biz doğrusunu alaq. Və bu sözləri də İmam Əbu Hənifə rahimahullah Əl-Vasiyyə kitabındadır. Tövhidə aid olan kitabdır və orada qeyd edilir bu kitab sözləri. Və İmam Əbu Hənifə rahimahullah deyir ki, dua edən bir kimsənin filankəsin haqqı üçün və yaxud da peyğəmbərlərinin, rasullarının haqqı üçün, Beytül Həramın və yaxud da Məşhərül Həramın haqqı üçün səndən diləyirəm deməsi məkruhdur, deyir. Məkruhdur. Məkruh kəlməsi isə, məkruh kəlməsi ilə alimlərin nəzdində haram deməkdir. Haram. Alimlərin termini olaraq onlar məkruh kəlməsi ilə haramı qəsd edir. Necə ki, Allah Subhanahu Taala, Quran-ı Kərimdə İsra surəsində buyurur ki, bütün bunlar, yəni Allah Taala orada qeyd edir, zinaya yaxınlaşmayın, sonra insan öldürmək və yaxud da başqa günahları, bir neçə günahı zikr edəndən sonra deyir ki, Allah Subhanahu Taala, bütün bunlar Rəbbinin dərgahında bəyənilməyən, yəni məkruh pis şeylərdir. Yəni, bu günahlar məkruh ola bilər, hamısı haramdır. Onun görə İmam Şafii rahimahullah deyir ki, məkruhla qəsd olunan haramdır. Alimlər bu cür istifadə ediblər termin olaraq. Və yaxud da qeyd ediblər ki, siz necə ki, İmam Şafii, İmam Əbu Hənifə rahimahullah başqa bir yerdə deyir ki, deməli, şeyx qeyd edir ki, hər hansı bir kimsənin yalnız Allahı vəsilə edərək dua etməsi lazımdır. Baxın, hər hansı bir kimsənin yalnız Allah Taalanı vəsilə edərək dua etməsi lazımdır. Yəni, təvəssül. Sözünün mənası vəsilə. Yəni, Allah Taalaya yaxınlaşmaq üçün can atmaq deməkdir. Yəni, Allah Taalaya yaxınlaşmaq, can atmaq. Və necə ki, Allah Taala Quran-ı Kərimdə bir çox Allah-ı ayətlərdə buyurur ki, Allaha yaxınlaşmaq üçün vasitələr, yəni yollar. Bunu görsən, bidət əhli gətirir. Yəni, vasitə deyəndə onlar deyirlər ki, ölülərlə yaxınlaşmaq olar. Amma burada ölülərdən söhbət getmir. Allah Taala o ayənin ardınca buyurur. Yəni Allah yolunda nə etməyə, cihad etməyə və yaxud da başqa salih əməllər, namaz, oruc, dualar, bunlar hamısı Allaha yaxınlaşmaq üçün bir vasitədir. Və təvəssülün növlərindəndir. Və İmam Əbu Hənifə rahimehullah deyir ki, hər hansı bir kimsənin yalnız Allahı vəsilə edərək dua etməsi lazımdır. Və sonra deyir ki, bir kimsənin sənin ərşinin izzəti haqqı, yəni ərşin, Allahın ərşi ilə və yaxud da məxluqatının hər hansısa birini adını zikr edərək, yəni salih bir insanın və yaxud da hansısa peyğəmbərin adını zikr edərək, onun məqamı ilə, onun hörməti xatirinə, izzəti və s. xatirinə, yəni dua edərək Allaha yaxınlaşması şeyx deyir ki, məkruh olan əməllərdən. Yəni, məkruh da biz qeyd etdiyimiz kimi alimlərin nəzdində haram deməkdir. Ona görə də, qardaş, o insanın ki, deməsi ki, təvəssül, fikri məsələdir, bu onun nə qədər avam və cahil olması. Bunun avam və cahil olması bundan öncə də o, deməli, açdığı üzündən oxuduğu kitabda İmam, deməli, Sənusinin Ummul Bərahim kitabını deyir və Ummul Bərahim
kitabını oxuduğu zaman onu şərh edənin sözünü, təlməsənin sözünü müəllifin adından oxuyur. Müəllifin adından oxuyur. Təsəvvür edir ki, üzündən kitab oxuyur və alimin sözünü gətirir. Bu alimin sözü deyil, şərh edənin sözü. Şərh edənin sözü. Lakin o, onu alimin sözü kimi qeyd edir. Lakin alim isə tam başqa şey deyir orada. Və sonra da Dixir deyir ki, mən xəta eləmişəm. Yəni, qarışdırmışam məsələləri. Demək istəyirsən, xəta eləməsən, qələt eləməsən. Qələt ayrıdır, xəta ayrıdır. Belə çıxır da, qardaq. Sən qələt eləməsən, biz anlasanda, artıq bu işə baş qoşandan sən qələt eləməsən. Albani barəsində danışanda, Şeyhülislam İbn Teymiyyə barəsində danışanda, onu da qələt eləmişdin. Bilmirdin, biz vəziyyətin ağır olacaq. Dil qarışdırmırsan, başın çoxdan qarışıb. Subhanallah, bilmədiyin məsələlərdən girib danışanda elə olacaq da. Qarışdıracaqsan da hər şeyi. Sən hələ oxumaq lazımdır, sən hələ öyrənmək lazımdır. Mən sənə dedim, baxa, gəl, mənim oğlum var 10 yaşında, otur onunla bir söhbət elə, sənə izah eləsin məsələləri. Ona görə də qardaşlar, yəni ki, onun ki deməsi ki, bu məsələ fikri məsələdir, bu gülünc bir şeydir. Vallahi ki, dəhşətdir ya, yəni bir abırçılıqdır. Yəni bu onun, bu insanın nə qədər savadsız olduğunu görür. Bizdə adi bir sıravi, yəni adi sıravi bir qardaş, yəni məsələləri onu izah eləyə bilər ki, əlhamdülillah ki, istənilən bir tövhid kitabını aç, təvəssül mövzusu orada. Həqiqəvi məsələdir. Və Şeyxülislam İbn Teymiyyə isə xüsusi olaraq təvəssül haqqında kitabı var. Xüsusi olaraq təvəssül haqqında kitabı var. Və insan bütün ömrünü bu cürlə bidət əhlilə, zalət əhlilə mübarizə aparmaqda keçirib. Onların bu məsələləri elə izah eləməyi də keçirib insan. Rəddiyələri də keçirib. Bu insan deyir ki, fikir məsələdir. Yəni mənə heç demədi. Yəni Fatihə surəsi kimi imamın axırında Fatihə surəsini oxuyub oxumama məsələsi kimi fikir məsələdir. Mən oxusam sən mənə eşitmə, oxumasan da sən mənə eşitmə. Yəni ki, mən gəlib təvəssül eləsəm ölülərlə, salihlərlə, sən mənə gəlib heç deməməsən. Allahu akbar. Bu sənə nə deməkdir? Yəni birbaşa keçişir gələ. Ged Allaha şərik qoş. Şirki qapıdır, qardaş. Allah Subhanahu taala Qurani-Kərimdə buyurur ki, zinaya yaxınlaşmayın. Demədi ki, zina etməyin. Dedi, yaxınlaşmayın. Yəni o zinaya gedən yolları Allah taala bağlayır. Telefonla danışma, mesajlaşma, yazışma, gülmək bir-birinə qadağan edir Allah taala. Çünki bunlar hamısı aparır zinaya. Və sənin dediyin də fikri məsələ də ged, nə istəyirsən, sabah olar o insan onsuz da zalət içərisində, günahlar içərisində gedib sabah olar özündən istəyirdi. Subhanallah. Onun üçün bu qapı bağlanmalıdır ki, insanlar o şirkə, küfrə gelməz. Və əlhamdülillah ki, təvəssül barəsində ayrıca bir xüsusi dərsimiz olacaq. Yəni, əhl-i sünnətə görə bilirsiniz ki, təvəssül, yəni icazə verilən növləri var. Bu üç qismdir. Yəni, sadəcə qısa olaraq qeyd edeyim burada. Yəni, birinci növ odur ki, Allah subhanahu taalanın gözəl isimləri ilə nə etməyi? Təvəssül etməyi, yəni Allah taala yaxınlaşmaq. Necə ki, Allah taala buyurur ki, ən gözəl adlar Allahındır, onu bu adlarla çağırıb dua edin. Sonra ikinci təvəssülün növü, dua edənin öz salih əməlləri ilə Allah taala nə etməsi? Yaxınlaşması. Və həyasız-həyasız danışanda deyir ki, dörd məzhəb imamı, nə bilim, Qurandan ayələr, hədislər gətirirlər ki, biz təvəssül etmək caizdir, Peyğəmbərin məqamı ilə hörmətinə, Allah-u Akbar. Vallahi ki, bir sizsə hansı hədislər var, o Adəm əleyhissalam günah edəndə Allah subhanahu onu cənnətdən çıxardığı zaman o başını qaldırır, əşdə görür ki, yazılıb Muhammed Rasulullah, əşədən ləyilə illallah, əşədən Muhammed Rasulullah. Və deyir ki, məni Muhammedin hörmətinə bağışda. Allah subhanahu deyir ki, sən hardan bilsən ki, biz Muhammed bu olacaqdır. Deyir ki, mən başımı qaldıranda gördüm, ərşdə yazılıb ki, Lə ilə illallah, Muhammed Rasulullah. Və mən bildim ki, sən ən hörmətli insanların adını ora qeyd edirsən. Ona qeyd edirəm ki, mən Muhammedin hörmətinə bağışla. Allah təala onu bağışlayır. Bu hədisləri zikr edirlər. Təsəvvür edirsən siz. Subhanallah. Hamısı uydurma, hamısı yalan olan hədislərdir. Heç birində əsli yoxdur. Və insan deyir ki, yalandan utanmaz-utanmaz deyir ki, İmam Əbu Hanifə, İmam Şafi, İmam Malik, İmam Əhməd bunu icazəli görüblər və ailələr, dəlillər var. Subhanallah. Heç bir də olmasa bir dənəsini zikr edə görək. İkinci təvəssülün növü insanın öz salih əməlləri ilə Allah Taala nə etməyə yaxınlaşmaq. Məsələn, necə ki, Allah Taala buyurur ki, ey Rəbbimiz, həqiqətən də biz iman gətirdik, bizim günahlarımızı bağışla və bizi əzabından qoru. Başqa bir ayət dedik, ey Rəbbimiz, bizə nazil etdiyinə iman gətirdik və Peyğəmbərinə tabi olduq, artıq bizi şahid olanlarla bir də şahid edir. Yəni, insan öz salih əməlləri nə etmək? Məsələn ki, ya Rəbbi, mən sənin dediklərini itaat etdim, sənin dediklərini yerinə yetirdim, sənin əmrlərini yerinə yetirdim, mənim günahlarımı əff et.
Necə ki Ömər radiyallahu gələn hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, sizdən əvvəlki ümmətlərdə 3 nəfər mağaraya girirlər. Və mağaranın ağzına bir daş düşür. Və onlar deyirlər ki, biz burada necə çıxa bilərik? Və siz deyir ki, hər kəsin öz salih əməllərini danışsın. Onlar başlayır bir-bir salih əməlləri danışdıqca Allah təala da o daşı nə edir? Aralanır və onlar çıxırlar orada. Bu da dəlildir ki, salih əməllərlə Allah təala yapar. Bunlar hədislər onun səhihdir, hə. Bunlar var. Və sonra üçüncü isə deməli salih kimsələrin duası ilə Allaha yaxınlaşmaq. Yəni bu da Allahın qatında duasının qəbul ediləcəyi umulan həyatdakı salih bir insanın duası ilə Allah təala təvəssül etmək. Yəni hər hansı bir qardaşdır, həccə gedirsən ki, qardaş mənim üçün dualar elə orada. Yəni diridən istəyirsən, ha, ölüdən yox. Bunlar ölü ilə dirini qatıblar bir-birinə. Allah təala deyir ki, gecə ilə gündüz yəni eyni olmadığı kimi ölü ilə diri də eynidir. Onlar ölü ilə dirini qatıblar bir-birinə. İndi siz təsəvvür edin ki, təvəssül mövzusunda Allah Rasulü sallallahu aleyhi ve sellem sağ ikən sahabələr gəldilər onun yanına və dedilər ki, ya Rasulullah, quraqlıqdır, mal qara tələf olur, bizim üçün dua et. Allah Rasulü əllərini qaldı və dua etdi və başladı yağış yağmağa. O ilə nə etdilər? Təvəssül etdilər, icazəli sağ idi, diri idi. Onlar deyirlər ki, biz qeybi ölüdən istəyirik, nə fərqi var, necə nə fərqi var, o ölüdür, bu diri idi də, subhanallah, Peyğəmbər səsəm sağ idi yaxı. Allah Rasulü dünyasını dəyişdi. Bu hadisə yenə də baş verdi quraqlıq. Sahabələr, insanlar qəldilər ki, biz Peyğəmbər səsəm sağ ikən onunla təvəssül edirdi, biz indi kimi nə eləyək? Dedilər ki, Abbasdır. Peyğəmbər səsəmin əmisi ilə. Əmisi sağ idi. Əgər burada məqamdan geçsəydi, Allahın dərgahında hörmətdən geçsəydi söhbət, İnsanlar onda niyə Abbasın müraciət edir? Peyğəmbər qəbri yanlarında idi. Gəlib deyirdi ki, ya Rasulullah, sən hörmətindən dua edirik. Yağış yağsın. Amma eləmədilər, çünki Abbas həyatda idi, ona görə də ona yaxınlaşdılar və o da dua elədi. Və bu hədislər onun səhih hədislərdir, həmdir. Bunlar gəlib və bunlar hamısı təvəssülün icazə olunan növünü göstərir. Amma da bunlar kimi gedib ölülərdən istəmək yox. Elhamdülillah. Bu şəriətin qoyduğu qayda-qanunlar hamısı insanların həyatda olanlar dirilər üçündür ki, insanlar nə etsinlər, bu ibadətləri yerinə yetirərək Allah subhanahu taala nə etsinlər, yaxınlaşsınlar. Və ona görə dediyimiz kimi bu təvəssül mövzusu fiqi yox, tövhid məsələsidir, əqidə məsələsidir, fiqdir. Yəni Fatih surəsidir, yəni imamın arxasında oxumaq olar, ya oxumaq olmaz. Yaxşımı? Elə zənn edirəm ki, inşallah başa sala bildim. Allah subhanahu taala bizi iştifa edən qullarına etsin, bizləri fitnədən və onun əhlindən qorusun. Subhanakallahumma. Bihamdik. Əşhədən lə iləhə illə əntə əstəğfiruka və ətubu ilayk.